bu tamamilə qeyri-qanuni bir hərəkətdir. Azərbaycan vətəndaşlarının, müharibətçiləri şəhidlər xiyabanını ziyarət etməsinin qarşısının alınması, hətta Azərbaycan hakimiyyətinin də qeyri-adi hərəkətlərindən sanırım ki, bu həbs siyasi xarakter daşıyır. Müxalifəti və cəmiyyəti qorxutmaq, avtoritar rejimi daha da möhkəmləndirmək məqsədi ilə həyata keçirilib və Ali Kərimli və digər həbs olunanlar dərhal azadlığa buraxılmalıdır.